Marneuli meriyasının karşısında yerleşen Neriman Nermanov'un abidesinin vəziyyəti bərbat haldadır və təmirə ehtiyacı var. Abidənin bu halda olması isə Marneuli sakinlerini ciddi narahat edir. Qeyd edək ki, abidənin təmiri ilə bağlı Marneuli meriyasına dəfələrcə müraciət olunsa da heç bir nəticə əldə olunmayıb. Daha ətraflı video materialı sizə təqdim edirik. Qeyd edim ki, mən artıq ikinci dəfədir bununla bağlı müsahibə verirəm. Biz Marneuli'de mövcud olan bütün skverlərin, parkların yenidən təmirini planlaşdırırıq və bu təmir daxilində həmin parklarda yerləşən və mövcud olan hər bir skverdə olan büstlər, heykəllər parkla bir yerdə təmir olunacaq. Gələn il üçün artıq biz yaxın vaxtda konkret hazırlanmışıq paketi müsabiqə elan edirik ki, həm müxtəlif şirkətlər bizə bu parkların nə formada olacağı barədə təkliflərini versin, sonradan Marneuli əhalisi ilə bir yerdə biz hər park üçün bir konkret layihə seçəcəyik, hansı ki sonradan tender elan olunaraq təmir ediləcək inşallah.